Məmləkətin rubrikasında bu dəfə sizə Qusar rayonunun Həzrə kəndində yerləşən Şeyx Cüneyd türbəsi haqqında məlumat verəcəyik. Türbə 16-cı əsrdə Səfəvi hökmdarı Şah Təhmasib tərəfindən inşa olunub. 16-cı əsrdə Azərbaycanda tikilən və Səfəvilərin yadigarı olan abidələrdən biri Şeyx Cüneyd türbəsidir. Tarixinin qədimliyi ilə seçilən bu abidə Qusar rayonunun Həzrə kəndində yerləşir. Səfəvi hökmdarı olan Şah İsmail Xətainin babası Şeyx Cüneyd 15-ci əsrdə Şirvana etdiyi hərbi yürüş zamanı Şirvanşahlar tərəfindən öldürülüb və Həzrə kəndində dəfn edilib. Azərbaycanda Səfəvilər hakimiyyətə gəldikdən sonra Şeyx Cüneydin cənazəsinin qalıqları Ərdəbilə köçürülüb. Həzrə kənd orta məktəbinin direktoru Natiq Novruzovun sözlərinə görə, Səfəvilər Şirvanda hakimiyyətə ələ aldıqdan sonra 1544-cü ildə Həzrə kəndində Şeyx Cüneydin məzarı üzərində türbə inşa etdirib. Türbəni Şah Təhmasibin vəziri Xacə Fəxrəddinin oğlu Ağa Məhəmməd tikdirib. 1460-cı ildə Şeyx Cüneyd Samur çayının sol sahilində döyüşdə, yəni orada həlak olmuş və sonradan onun cəsədi, onun deyilənə görə, vəsiyyətinə görə dəvənin üstünə qoyulmuş və gəlib bu həmin gördüyünüz yerdə dəvə oturmuşdur və sonradan burada bastırılmışdır. Şeyx Cüneydin məzarı üzərində sənduqə inşa olunub. Sənduqə şəbəkəli çərçivənin içərisinə alınıb və üzərində mənbər qoyulub. Türbənin içərisi əvvəlki görkəmini qoruduğu üçün daha maraqlıdır. Burada hər şeydən əvvəl günbəzə keçid təşkil edən stalaktitlərin həlli diqqəti cəlb edir. Türbədən bir zamanlar məscid kimi istifadə edilib və dörd divarın hər birində giriş yerləri var. Xarici görkəmi restorasiya olunan türbə daxildən əvvəlki görkəmini qoruyur. Qapıların da dörd tərəfdən giriş olması düzdür, bəzi əksər abidələrdə bir dənə girişi olur. Bu dörd tərəfdən girişi olması yəqin ki, o cəmaatın bir ziyarətgah kimi cəmaatın daxil olması, çıxması, sərbəstlik yəqin ki, onlar fikirləşib ediblər var. Bu interyeri həmin dövrdən qalmış o döşəmədə, yan divarlarda daşlar vardır ki, o kaşı daşı onlar adlanır. Sonradan deməli uzun müddət bu bina təmir olunmamışdır. 50-ci illərdə deyəsən üstündə bu dam örtüyü dəmirdən çəkilmişdir və son dövrlərdə bizim respublikamızda gedən bu inşaat abadlıq işləri ilə əlaqədar olaraq hörmətli cənab prezidentimizin sərəncamı ilə 2006-2007-ci illərdə bu təmir olunmuşdur. Şeyx Cüneyd türbəsi böyük aşırımlı günbəzlə örtülüb. 7 sətirdən ibarət ərəb dilində nəsx xətti ilə həkk olunan kitabə türbənin qərb qapısı üzərindədir. Türbənin bayır səthlərində şirli kərpicdən quraşdırılan bəzək fraqmentləri var. 5 əsrlik tarixi özündə qoruyub saxlayan Şeyx Cüneyd türbəsi qədimliyi ilə seçilən abidə olmaqla yanaşı, həm də xarici turistlərin maraq mərkəzində olub. Şeyx Cüneyd türbəsi Mədəniyyət və Turizm Nazirliyinin ölkə əhəmiyyətli tarixi və mədəniyyət abidələri siyahısına daxil edilib.